Hocam bu sizi polise vermek isteyen bir var idi. Ne mesele idi hocam? Tam danışmadınız da mesele. Demek bugünə qədər həqiqətən mənə çox belə polisinə hədələyən olubdu. Yəni, məsəl üçün, uşağı YouTube-da bizim kanalı dinləyir, yaxud bizim səhifəmizi izləyir, oradan nəsə öyrənir. Sonra gedir o evdə, evdə deyəndə, evdəkilər deyir ki, nə misən, pozulmuşsan, kimləri dinləyirsən falan. O da evdə göstərir bizim videoları falan. Bizi, belə deyək də, polisə vermək istəyirlər. Belə bir dənə uşaq var idi bu yaxınlarda, mən gəlməmişdən əvvəl İordaniyadan. Mənə demişdi ki, daha valideynlərim sizi polisə verəcək hocam. Amma mən istəmirəm sizi polisə versinlər. Olar mı bir dənə gəlib mənim valideynlərimlə görüşüb danışa bilərsiniz. Olar elə bilər ki, nə bilim siz fərqli adamlarsınız, başqa adamlarsınız, saqqalınızı falan görürlər. Yəni o mədəsizdə uşaqların falan dərslərdə. Mən də tanımıram o uşağı, heç görməmişəm. Bu sadəcə bizim kanalı falan dinləyir. Mənim də nə mi adımı evdə verib ki, məndən bu xocadan öyrənirəm falan. Mən dedim ki, Instagramdan yazmışdı. Yox, mənə WhatsApp-dan yazmışdı. Mən də hamısı Muhammed Xırdalanını istərdi. Neçəsi şikayət eləmək istəyib, ona əslində yazıbdı zəng eləyib, ona da əslində zəng eləyən olub ki, nə misli şikayət eləyəcək falan. Amma bilmirik də niyə şikayət eləmək istəyirlər, niyə bizdən nə istəyirlər, yəni səbəblər nə. Sadəcə uşaq məsələ dinləyir, gedir, saqqal saxlayır, evdə 4 məhzəb falan deyir. Olar da deyirlər ki, 4 məhzəb nə deyib. Zatən bu danışacağım bibi ilə də söhbətimiz 4 məhzəb ətrafında olmuşdu. Uşaq dedi ki, gəlməmişdən, yəni olar mı bizə gələrsiniz? Mən dedim ki, problem yoxdur, gələrəm yəni, Azərbaycan gələndə gələrəm sizə. Danışarıq. Nəsə burada Bakı dedim, bu Bakıda qalırdı. Uşağın da 14-15 belə deyək də 15-16 yaşları var idi. Belə 10-cu sinifdə mi oxuyurdu, 11-ci sinifdə oxuyurdu, dəqiq bilmirəm. Nəsə getdi bunların evinə, getdi ora, anası var idi. Anası müəllimi idi, mən mənim bu danışan bibi. Atası var idi. Özünə icazə almışam, hətta bibin belə bu söhbəti danışmaq dedim, yəni yanındakı olan qardaşlar da danışa bilərəm. Bibi öz icazı vermişdi. Anası var idi, atası var idi, uşaq var idi, bir də bir iki dənə deyəsən qohumları var idi. Nəysə getdim, mən də tanımıram, heç bunları tanımıram. Belə getdim, da inandım da, uşaq dedi ki, xahiş olması gələ bilərsən, anamla danışa bilərsən. Getdi, oturduq, nəsə başladıq danışmağa. Bibi dedi ki, mənim uşağım sizin kanalı izləyəndən saqqal saxlamağa başlayıb. Uşağın da saqqalına baxdım. Baxım, yox, bundan da az idi yəni. Bunda saqqal çoxdur. bundan da az belə saqqalı var idi. Kim ki, Muhammedin saqqalı kimi olardı. Elə belə 3-4 dənə çıxmışdı belə. Danışdıq, başladıq danışmağa. Bibi dedi ki, nəvim, uşaq sizə baxandan saqqal saxlamağa başlayır. Deyir, saqqalı qırx, deyir ki, saqqalı qırxmaq haramdır. Nə bilim, 4 məhzəb deyir, mən 4 məhzəb, nə bilim, yayılması üçün mübarizə aparacağım falan. Mən də dedi ki, bibi deyir ki, bu 4 məhzəb nə deməkdir, ümumiyyətlə sizin niyyətiniz nə deyib, Azərbaycanda nə eləmək istəyirsiniz. Mən də oturdum bibi ilə uzun uzadı. Belə deyək də, mən oraya getmişdim, saat 4 falan olardı, belə axşam tərəfi, mən 6-da falan çıxmışam orada. Nəsə, oturduq, danışdıq, bibi ilə müəllim edəm də savadlı biri idi. Başa düşürdü də, yəni bəzilərinə başa salanda başa düşmür. Oturduq əhli sünnədən, əqidədən, öz üzərində olduğumuz əqidədən falan danışdıq. Əlhəmdə, bibiyə çox təsir oldu. Mən başqa valideynlərlə danışmışdım, belə təsir olmuşdu. Bibiyə təsir oldu. Bibi dedi ki, qal iftar, mən burada elə uşaq da oruçdu, falan, təklif falan dedi. Dedi, mən bilməmişəm. Hətta bibi mənə dedi ki, sənin polisə verəcəkdim, yəni az qalmışdı. Muhammed Xırdalını da deyəsən polisə, o da polisə verəcəkdi. Əsli polisə verəcəkdim, dedi, az qalmışdı. Amma indi başa düşdüm nədir niyyətiniz falan. Mən elə bilirdim oğlum fərqli düşüncələrdədir. İndi kanalda da Azərbaycan kanallarında da biraz dini danışanda, dini cərəyanlardan söhbət edəndə çoxu yəni, radikal kimi təqdim edib. Yaxud kanallarda bəzi yerlərdə yəni dini belə deyək də dini oturub danışanda, dindən danışan insanlar, gəncləri radikal kimi təqdim ediblər deyə bibi də elə bilirmiş ki, biz də onlardanıq. Amma bibiyə başa saldım ki, bibi bizim yəni, niyyətimiz budur, belədir, elədir. Əlhəmdə başa düşdü dediyim kimi. Hətta iftara da dəvət edib. Sadəcə başqa yerdə iftarım var idi deyə oturmadım orada. Getdim, dedim bibi mən başqa yerə iftara getməliyəm. Dedi ki, mən oğlum inşallah göndərəcəm sizin yanınıza gəlsin, orada otursun, söhbət etsin uşaqlarını. Belə əlhəmdə bibi razı oldu yəni danışdıqlarımızda. Yəni uzun uzadı danışdıq. Yəni demək, keçən də demişdim, polisə vermək istəyirdi az qalıb. Bu neçəncidir o, Muhammed Xırdanlı yenə soxaq ortaya, ona çox zənglər gəlir belə. Əslində, özünüz də bilirsiniz ki, bizim niyyətimiz yəni nədir, nə deyil, yəni nə işlə məşğuluq, yaxud niyyətimiz gələcəkdə nədir. Onu yəni özünüz bilirsiniz. Ona görə danışanda insanlar başa düşür. Ona görə insanlara danışmaq lazımdır, başa salmaq lazımdır, yəni onlara doğru şəkildə öyrətmək lazımdır. Əsasən də əməllə. Yəni insan belə deyək də, hər zaman alimlərin bir sözü var. Ona hər zaman demiş ki, ən böyük təbliğ əməldir. Ola bilər ki, sən saatlarca danışarsan, amma təsir olmaz. Amma bir də əməl edərsən, onunla insanlar belə deyək, faydalanırlar. İnsanlar ona baxıb ibrət alırlar. Yəni, bir məsələsi belə idi.